Elm və Təhsil Nazirliyinin dəstəyi, Respublika Uşaq Gənclər İnkişaf Mərkəzi Publik Hüquqi Şəxsin Təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100-cü il dönümünə həsr olunan Tarix, Şəxsiyyətlər və Proseslər Məktəblərin Respublika Tədqiqat və Yaradıcılıq İşləri adlı müsabiqənin açılış mərasimi keçirilib. Açılış mərasimində çıxış edən Elm və Təhsil Nazirinin müavini Firudin Qurbanov, Heydər Əliyevin ölkəmizdə apardığı islahatlardan eləcə də tədbirin məktəblərin öz ölkəsinin tarixi və qazandığı nailiyyətlər haqqında məlumatlanmasında zəruri olduğunu qeyd edib. Şagirdlər tərəfindən Heydər Əliyevin fəaliyyəti ilə bağlı yazıların hazırlanması nəzərdə tutulur və burada hər bir şagirdin Heydər Əliyevin irsinə olan münasibəti, yaradıcı yanaşması, Heydər Əliyevin siyasəti ilə bağlı onların araşdırmaları olduqca vacibdir. Daha sonra çıxış edən Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Rauf Hacıyev, Respublika Uşaq Gənclər İnkişaf Mərkəzi Publik Hüquqi Şəxsin direktoru Firuzə Sultanzadə, Azərbaycan Respublikasının Prezidentinin Katibliyinin rəisi, 1-ci dərəcə dövlət müşaviri tarix elmləri doktoru Dilarə Seyidzadə, öz çıxışlarında tədbir iştirakçılarına öz təşəkkürünü bildirərək müsabiqənin istedadlı məktəbləri aşkarlamaqda, onlara həvəsləndirməkdə, tədqiqat və yaradıcılıq fəaliyyətinin ictimaiyyətə tanınmasını təmin etməkdə mühüm rol oynadığını diqqətə çatdırıblar. Mən hesab edirəm ki, bizim bugünkü görüşümüz bizim uşaqlar üçün, gənclər üçün çox faydalı olacaq. Öz münasibətlərini formalaşdırmalıdırlar, öz biliklərini çoxaltmalıdırlar və hər birimizin borcudur ki, Cənab Prezident Heydər Əliyevin arzusu olan ki, Azərbaycan gəncliyi daim inkişaf etsin və Azərbaycanı irəliyə aparsın. Daha sonra Heydər Əliyev Mərkəzi Heydər Əliyev Muzeyinin mütəxəssisi Nailə Həsənovanın təqdimatında ümumili lider Heydər Əliyev haqqında filmin nümayişi olub. Qeyd edək ki, müsabiqənin keçirilməsində məqsəd şəxsiyyətin vətənpərvərlik ruhunda tərbiyəsi, məktəblərin ictimai fəallığının formalaşdırılması, onları təhsilə cəlb edərək şəxsiyyətin intellektual və yaradıcı potensialının inkişafını stimullaşdırılması, ədəbi diyarşünaslığın fəaliyyət istiqamətlərinin tətbiqindən ibarətdir.